Bugünkü rubrikamız görkəmli bəstəkar Asəf Zeynallıya həsr olunur. Azərbaycan musiqi sənətinin görkəmli nümayəndələrindən biri, istedadlı bəstəkar Asəf Zeynalabdın oğlu Zeynallı 1909-cu il aprel ayının 5-də Dərbənd şəhərində dünyaya göz açıb. 1922-1926-cı illərdə Bakı Musiqi Texnikumunda təhsil alan Asəf 1931-ci ildə Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq şöbəsində Dahi Üzeyir Hacıbəylinin sinifində təhsil alıb. Asəf Zeynallı Azərbaycan Dövlət Konservatoriyasında professional təhsil alan ilk Azərbaycan bəstəkarıdır. O, ilk milli romansların, fortepiano və skripka üçün miniatürlərin, həmçinin ilk simfonik əsər nümunələrinin müəllifidir. Asəf Zeynallının musiqi üslubu klassik şərq və qərb musiqisinin sintezindən yaranıb. Bəstəkarın texniki cəhətdən o qədər də mürəkkəb olmayan çağırgah pyesində müxtəlif xarakterli epizodlar bir-birini əvəz edir. O, öz musiqisində muğamın məntiqi ifadəsini ustalıqla əks etdirir. Milli romans janrının yaradıcısı kimi tanınan bəstəkar, özünə məxsus üslubu ilə xüsusi olaraq diqqəti cəlb edir. Vətənpərvərlik romansları olan Sərhədçi, Ölkəm, Çadra, qəmli dramatik lirikanın obrazını təcəssüm etdirən Sual və Seyran mahnı romansları Asəf Zeynallının yaradıcılığında əhəmiyyətli yer tutur. Bəstəkarın Uşaq Suitası yazıldığı vaxtdan musiqi məktəbi şagirdlərinin repertuarına daxil edilib. Xalq musiqisinin xarakterik cizgilərini özündə əks etdirən parlaq obrazlı uşaq suitasında Avropa piyes suitalarının ənənəvi klassik forması öz təcəssümünü tapıb. ...1928-ci ildə Azərbaycan Dövlət Konservatoriyasının nəzdindəki musiqi məktəbində musiqi nəzəriyyəsindən dərs deyən bəstəkar İbtidai Not Savadı adlı dərsli tərtib edib. Qara Qarayev, Cövdət Hacıyev, Tofiq Quliyev kimi bəstəkarlar Asəf Zeynallıdan dərs alıb. Gözəl insani keyfiyyətləri Fitri istedadı, ürəkləri riqqətə gətirən musiqi ilə yaddaşlarda ömürlü həkk olunan Asəf Zeynallı 27 oktyabr 1932-ci ildə yaradıcılığının inkişaf etdiyi bir dövrdə ağır xəstəlikdən vəfat edib.